الحمد لله رب العالمين حمداً كثيراً طيباً مباركاً فيه اللهم صلِّ وسلِّم وبارك على عبدك ورسولك محمد وعلى آله وصحبه أجمعين أما بعد بن قرداش خاشي لديكي bir məsələ barəsində cavab verim, açıqlama verim. O da nə məsələdir? İkinci rükətdə təşəhüddən sonra salavatın oxunması barəsində. Yadınızdadırsa, keçən dərsimizdə biz dedik və bəzi qardaşlar etiraz elədi və mən ona da cavab verdim. Lakin indi yenə bəzi insanlar Məsələni qarışdırıb yenə bizə cavab verib və bir neçə qardaş xahiş elədi ki, bu məsələyə aydınlıq gətirim, məsələ tam bilinsin. Mən nə demək istəyirəm? Bu cavabımda Əziz qardaşlar, bir halda ki, məsələ fəqhi məsələdir, ixtilaflı məsələdir. O məsələnin üzərində dayanmaq düzgün deyil. Nəinki bu məsələ ümumiyyətlə yadda saxlayın bunu, gələcəkdə nə vaqsa belə bir məsələ olsa, görsəsiz ki, o məsələ icazəli olan ixtilafdır, o məsələlərin üzərində biri-birini tənqid etmək ə, artıq sözlər demək. Nə bilim, sən səhv sən sən düzgün etmirsən. Allah hidayət eləsin. Allahdan qorx. Bu kimi şeylər demək düzgün deyil. O məsələlər ki, ixtilafı icazəli deyil. Çünki məsələ var, ixtilafı icazəlidir. Məsələ var, ixtilafı icazəli deyil. O məsələlərdə ki, ixtilaf icazəli deyil. Bəli, orada e, qarşı tərəfə radd etmək olar. Dəlilərlə gözəl şəkildə necəcə alimlər radd ediblər, bildiriblər. Eee Yəni məsələlər budur. İxtilafı icazəli olan, ixtilafı icazəli olmayan. Bizim bu danışdığımız məsələ ixtilafı icazəli olan məsələdir. İxtilafı icazəli olan məsələdir, fəqhi məsələdir. Alimlər iki görüş deyiblər, hətta bəzi alimlər üç görüş deyib. Hər bir halda bu məsələ məsələnin özü budur. Məsələnin özü budursa, mən məsələnin üzərinə dayanmaq istəmirəm. Çünki ixtilaflı məsələlərdə Məsələləri belə şişdirmək, qabartmaq və sair bu kimi şeylər bu bəyənilmir, bu düzgün deyil. Ona görə məsələnin üzərinə dayanmaq lazımdır. Məsələ haqqında bu. İkinci Şeyx Albani məsələsi. Bizə əziz qardaşlar, ehtiyac yoxdur ki, məsəl göstərək, məsəl bildirək ki, bizim əqidəmiz Şeyx Albani barəsində nədir. Çünki bizi tanıyan qardaşlar bilirlər. Elhamdülillah biz Sələfi Salihin etiqadındayıq. Ehlüsunnə cemaə qədisindəy. Allahə həmd olsun. Allahdan istəyirik ki, sabit eləsin bizi. Şeyx Albani də ümmətin böyük alimidir. Sələfi nəqəsindədir. Ehlüsunnə etiqadında olub. Allah Şeyxə rəhmət eləsin. Gərək yoxdur, ehtiyac yoxdur ki, məsəl bildirək ki, biz Şeyx Albani barəsində yaxud e, Şeyx İbnə Semin, İbn Baz digər alim barəsində nə isə danışaq, kiməsə bildirək, kiməsə kiməsə sübut edək ki, yox bizdə budur qardaş. Xahiş edirəm başa düş, nə olar. Bəs axı mən sevirəm albanı. Buna ehtiyac yoxdur qardaşım. Bu ə, əziz qardaş, insanla Allah arasında, Rəbb ilə arasında olan bir məsələdir. Əks halda biz görürük ki, insan 100 dəfə çıxıb ekranda cəmaət qarşısında tərifləyə bilər bir alimi təqiyə olaraq, gizlin yalan olaraq, lakin qəlbində özü özlüyündə tək qalan da o alimi birdətçi görür. O baxımdan deyirəm ki bizə gərək yoxdur, ehtiyac yoxdur özümüzü çıxaq kiməsə sübut eləmək üçün. Ki Rəşad Albani sevməyir, Rəşad filan gəcisə sevmir. Buna ehtiyac yoxdur qardaşım. Bu məndən Allah arasında olan məsələdir. Həminsinin digər qardaşlar elməhli e hər hansı alim bir barəsində alim barəsində mövqeyi özü ilə Rəbb-i arasında olan məsələdir. Allah'a cavab verəcək özü. Onsuz da hamımız Allahın qarşısında dayanıb bir-bir nəyə etiqad etmişik, nəyi danışmışıq, hamısına cavab verəcəyik. E, yəni deyirəm, ola bilər insan çıxsın e, təqiyə olaraq bir alimi danışsın. Yəni mən deyə bilərəm burdan 100 dəfə Nə qədər istəyirsən deyim, filan alimi sevirəm, filan alimi sevirəm, filan alimi sevirəm. Lakin həqiqətdə özüm təkliydə qalanda ə, o alim barəsində ə, pis fikirdə yəmsə, birəçi olduğumu deyirəmsə, yaxud təkfir edirəmsə, bu artıq, bu artıq Allah mənə hesab edəcək. Belə eləylə belə insanlar var, Allah qorusun bizi. Yəni ona görə deyirəm ki, ehtiyac yoxdur ki, mənə bildirmə. Bu məndən Allah arasındadır. İnsanlar məni də tanıyır hansə əqidə üzərindəyəm. Elhamdullah. 1-ci dəfə deyil dərs veririk, 2-ci dəfə deyil. Neçə illərlə artıq dərs veririk. Tanıyırlar ki, hansı əqidə üzərindəyəm. Allahə həmd olsun. Şeyx Albani də məruftu. Şeyx Albani e, yəni belə adam deyil ki, bilinməsin kimdir, nəcisdir. Şeyx Albani məruftu. Ölənə qədər sunnəyə xidmət edib, bəhli sunnə əqidəsini müdafiə edib və dini insanlara çatdırıb və bu yol üzərində də dünyasını dəyişib. Allah şeyxə rəhmət eləsin. Var belə insanlar. Məsələn tapa bilərsən əşarilərdən ə e, bilət fırqası. Məsələn, mən şahid olmuşam dəfələrlə çıxır deyir ki, biz Şeyx Albani e, İbn Teymiyəni sevirik. Düzdür? Deyirlər ekranda. Bunlar <coughs> e, təqiyə olaraq deyirlər. Yalan olaraq deyirlər. Çünki cəmaətdən ayıbdır. Nə deyərlər sənə? Sən çıxır deyirsən ki, İbn Teymiyə kəfirdir. İbn Teymiyə bilətçidir, yaxud ən pis halda bilət, ən yaxşı halda bilətçidir. Bular təqiyə olaraq deyirlər, lakin onlar özü özləri özlərində İbn Teyməni bir dərcçi görürlər. Hətta bəziləri təkfir edirlər. Lakin ekranda çıxıb cəmaət qarşısında danışanda deyirlər ki, İbn Teymiyə alim olub, düzdür bəzi xətaları olub, İbn Teymiyə şeyxülislamdır falan filan, lakin qəbul eləmir. Sən şeyxülislam deyirsən, qəbul eləmirsən. Ona görə deyirəm ki, yəni ehtiyac yoxdur çıxıb cəmaət qarşısına demək ki, mən bu alimi sevirəm. Ehtiyac yoxdur, o səndən Allah arasındadır. Sevirsən lap yaxşı, mükafat var inşallah ə sevmirsən Allah subhanahu və təala hesab edəcəksən də. O baxımdan deyirəm ki, yəni mən çıxıb 100 dəfə deyim, lakin təkliydə özüm özlüyümdə buna bu dediyimə inanmıramsa, təqiyə edirəmsə bu oqubadır, bu həlakin həlakin özüdür. E, bu Şeyx Albani məsələsi. 3-cü məsələ e, demək istədiyim rəddiyə cavab məsələsidir. Bəs qardaş bir neçə qardaş xahiş elədi ki, sənin barəsən sənin barında danışıblar cavab ver. Mən qardaşım o qardaşlar ki istəyirlər cavab verim. O qardaşlar ki gözləyirlər mən bir şey demək istəyirəm. Bir adam ki məsələləri şərqi məsələləri, dini məsələləri dar tərcifdə başa düşür, elminin gücü çatmır. Geniş baxsın, geniş təhsil əlsin, gözü biraz açıq olsun, kitablar oxusun, ərəb dilini bilsin tərindən baxsın. Bir adamın ki, buna gücü çatmır, bundan məhrumdur. Belə adama, əziz qardaşlar, cavab vermirlər. Cavab vermək düzgün deyil. Bu adam hansı gün bizə cavab verir? Bu adam ərəb dilini bilmir. Cə yəni hansı dildə kitab oxuyur, mən bilmirəm, yəni. Oxuduğu Azərbaycan dilində olacaq və bir neçə türk dilində olacaq. Və o demək idi ki, mövzu barəsində anlayışı dardı. Yəni geniş baxa bilmir. Bir adam ki, kitablara baş vora bilmir, fiqhi kitablara, alimlərin yazdığı kitablara, məsələni təsəvvür edə bilmir. Belə adamə nə cavab verəsən, qardaşım? Yəni belə bir tərəfdən də qınamaq olmur. Mən nə qınıyım? Bunun bu həddi budur, yəni. Bura qədər başa düşə bilər. Adam bura qədər başa düşə bilirsə, bundan o tərəfə gedə bilmirsə, mən nə deyim ona? Bu adamın e, insan ərəb dinini bilməlidir, kitab oxusun yaxşı bilməli də ərəb dilini, çünki bu kitablar güclü ərəb dilini bilən tələb edir. Baş vurasan kitablara, qaldırasan, məsələni günlərlə dərəs edəsən, təhqiq edəsən, baxasan, yəni təsəvvürün, təfəkkürün böyük olsun, geniş olsun. Yoxsa dar təsvirdə Azərbaycan dilində Albaniya namaz kitabı, nə bilərəm, türk dilində filankesin filank kitabı belə oxuyan adama cavab vermək düzgün deyil. Həmçinin bir yandan da vallahi indi mən mən qınamıram, yəni. Mən qınamıram şəxsən belə adamı çünki bura qədər bilir. Bura qədər bilirsə insanda dar çərçivədirsə elm. Burdan qarağa çıxa bilmir də adam. Qarağa çıxa bilmir ki, bir rahat danışasan, rahat söhbət eləyəsən. Aydın oldu. İndi dar çərçivədə bilir, dar çərçivədə danışır, başa düşür. O belə insanlar qınamaq olmur. Mən qınamıram. Hər bir halda deyirəm ki, Allah subhanə və təala islah eləsin. E, i̇nşallah də yaxşı olar, yəni. Lakin rəddiyyə Yenə deyirəm, radd cavab belə adama vermilə xüsusən də bu məsələdə. Raddiyyə o adama verirlər ki, cavab o adamla söhbət edirlər ki, baxmaq qabiliyyəti, elmi səviyyəsi genişdir. Yəni 2-3 kitab türk dili, Azərbaycan dili bu bu elm deyil, şərqi elm deyil bu. Ona görə də bax belə şeylər çıxır ortalığa. Mən daim deyirəm, daim deyirəm. Əgər məsələlər təsəvvür olunmursa danışan adamda Məsələn, bilmirsənsə, geniş baxa bilmirsənsə, ixtilafın səbəbini, nöqtəsini hardadır, nə ixtilaf ediblər, illə hardadır. Bular insan belə şeylər bilmirsə, bu alim kimdir, bu bu nədir, bu nəyə görə deyib. Bu fəhm nədir? Fəhmə görə belə şeylər eləmək olar olmaz. O insanla söhbət eləmirsən, qardaşım. O insana, o insanı buraxırsan ki, deyirsən ki, Allah islah eləsin, Allah hidayət eləsin, Allah elmindirsin, elm ilə məşğul ol. Ona görə bu rəddiyə məsələsi bu rəddiyə məsələsi də bu yerdədir. Ee, yəni əks halda, əks halda. Mən vallahi mən dəqiq bilirəm ki, əgər bir insanın ki, elmi səviyyəsi güclüdür, məsələlərə geniş baxıb ərəb dilində oxuyur. Yəni o insaf ehli olsa, heç heç vaxt belə heç vaxt belə danışma. Çünki bilir axı məsələlər nə yerdədir. Yəni sən bir alimi tutub digər alimləri yəni kənara qoymaq, yaxud ən pis, ən dəhşətlisi, yəni o yaddan çıxdı deyim. Bir adamçı deyir, elə məsələlər var ki, ümmət bu günə qədər görməyib, Şeyx Albani indi bunları aşkar edib, çıxarıb. Amma adamla əslən söhbət elən birsən axı. Gözəl qardaşım, o qardaşlara ki, istəyir cavab verim, bilsin. Bir adam ki, fərqi yoxdur kim olar olsun, istəsə desin ki, mən dünyada ən böyük aliməm, mən beləyəm, mən neçə ildir dəvət eləyirəm, sən nəsən, fərqi yoxdur qardaşım. Bir adam ki, deyir, iddia edir ki, bu əsrdə yaşayıb Şeyx Albani aləyhə rəhmətullah belə bir şeylər danışıb ki onu ondan qabaq içməyib yaxud görməyib. Bu bunu şeyx Albani eşitsə şiddətli şəkildə radd edərdi, şiddətli şəkildə. Bu həm Albaniya e, düzgün mövqe deyil, həm də ondan qabaq yaşamış yaşamış alimlər ki var, onları tənqid etməkdir. Ümmətin böyük alimləri, əyyimləri, huffazlar görməyiblər, Albaniya gəldi, gördü, çıxartdı bu sözü deyən cahil adamdır. Belə adamla heçlən söhbət eləmirsən. Təsəvvür el bu sözü deyir də adam. Və deyir rihan üstündə. Nə söhbət eləyəsən amma? Bu söhbətin yeri yoxdur. Çünki o insan ağlı hardadır? İnsan cahil olar, lakin belə cahil olmaz insan. Yəni bu sözü deyər insan özü də özünü elə mi nisbət edən adam? Mən elm tələbəsiyəm deyən adam, elmə e, yəni mən əhliyəm bunun, bu deyən adam. Bu bu biabürcü bir haldır. Bu Allah qorusun bilmərəm. Nə deyirlər? Buna mən bilmirəm. Yəni buna Bu sözə inanan var, yəni. Şihaban özü şiddətli dərəcədə inkar edərdi bunu. Subhanallah, Şeyx Albandan soruşurlar ki, "Sən Buxarıdə müəyyən hədislər var, demisən ki, zəyifdir. Səhih Buxarıda təsəvvür edirsiz? Səhih Buxarıda səhih kitabdır Buxarının yazdığı. Sən demirsən ki, orada bir neçə hədis var, zəyifdir. Səndən qabaq bunu kimsə deyən olub, Şeyx." Şeyx bilirsiniz necə qəzəblənir, nə deyir orada? Yəni mən belə bir məsələ var, deyir. Mən onu deyim, məndən qabaq demiş olmasın onu heç kim. Mən çıxartmışam bunu. Bu Albaniya sanki narahat olur. Yəni insanlar e, beləmi fikirləşir? Yəni mən demişəm və məndən qabaq heç kim demir, mən çıxartdım, mən ixtira elədim. Şəh narahat olur orada sanki. Deyirik ki, əlbəttə xeyr, belə, mə belə məsələ yoxdur deyir. Ki heç kim deməsin mən deyim. Bu olmaz yəni. Albaniya da bilir ki bu olmaz. Bu düzgün deyil, bu səhvdir. Kim bunu edirsə, yaxda saxlayın bunu. Şəriətdə dində indi Albani indi 20-ci əsrdə, əsir. 22. 22-ci əsrdə biri çıxacaq. Heç kimin bu günə qədər dem, onun vaxtına qədər deməyəcək özü sözə çıxıb bu deyəcək. İndi bunu kimi bir adam çıxıb deyəcək ki, ha hə, bu halal olsun, heç kim görmədiyi şeyi Albani də görmədiyi şeyi deydi. Yəni bu bu elmi məsələk deyil, bu başqartmaqdır, başqartmaqdır. Yəni mən bilmirəm nədir bu, nə deyirlər. Hər bir halda Allahu əlem. Ona görə şey Xalbani özü də buna radd edir, özü də şiddətli dərəcədə narahat olur buna görə belə şeylər deyirdilər onun adına, lakin Şalban ilə soruşanda, danışanda inkar edirdi. Belə bir şey yoxdur, xulası belə bir şey yoxdur ki, səndən qabaq deyilməş olmasın, səndən qabaq onun bilməsinlər. Belə şey yoxdur. Sonra məsələ ilə bağlı nə bilim deyirlər Muhammed ibn Abdul Vəhabın kitabı, doğu kitabı Ya qardaşım, yəni vallahi mən o tanına belə şeylərə cavab verim. Bu nədir bu? Nə ağıldır, nə məntiqdir? Muhammed ibn Abdullah-ın Təvhid kitabı yazmamış, dənə, bu yüzlərlə Təvhid kitabı yazılıb. Yəni heç kim yazmayıb, yəni yüzlərlə Təvhid kitabı yazılıb. Lakin nədir üstünlüyü? Məziyyəti? Məziyyəti nədir onun üstünlüyü? Bir kitab oxuyanda kitab oxumaq lazımdır. Muhammed ibn Abdullah-ın Təvhid kitabını yüzlərlə alim, sələfi şeyxlər şərh eləyib və nə deyiblər? Tiblə yazılmayıb. Deyil bilə bu tertibatda bu tərzdə yazılmıb. Hansı ki, Şeyx yığıb, bablara bölüb məsələlər, məsəailər var orada, hədis ayə. Yəni bu şəkildə yazılmıb, bəli. O demək idi ki, ümmət belə demək ki, mənim sözümün qarşılığında ki bundan qabaq yazılmamışdı. İndi Məhəmmədin Abu Hab yazdı. Allah bərəkət verdi. Qardaşım, bu başqa şeydir. Bizim bəhs nöqtə, nöqtəmiz başqa şeydir. Ona, ona görə biz deyirik ki, daim başa düşün. Başa düşün nədən danışırsan sən. Başa düşürsən nə deyirsənsə. Yüzlərlə toho kitabı yazılıb. Gözəl kitablar yazılıb. Ümmət faydalanıb. Muhammed ibn Abloha bun kitabının məziyyəti üstünlüyü odur ki, yəni bu tərtibatla yazan olmayıb hə bu əsərdə. Yaxud özündən qabaq yazan olmayıb. Belə tərtibatda, belə kitab halında xüsusən iluhiyyə tohidini belə qismlərə bölmək, belə yazmaq o olmayıb. Bu deməkdir ki, ümmətdə bu günə qədər tohid yazılmayıb. Ümmət şirkinin içində batırdı ata məat bilmir də şirk nədir? Muhammedin abuhab ab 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 gəldi göstərdi. Bu bu cahillikdir, bu düzgün deyil. Sonra e, şeyx Albani ilə bağlı yəni e, çox danışmaq olar. Mən bu məsələ barəsində çox danışmaq istəmirəm. Bu hər bir halda belə insanlara cavab vermək düzgün deyil. Nə danışır, hamsı səfsü. Dalqabaq, heç bilinmir necə cavab verəsən, hansına cavab verəsən. Yəni bu məsələ deyil, yəni bu düzgün ə söhbətlər deyillər. Bir adam ki belə şeylər deyir. Belə adamlara cavab vermək düzgün deyil. Ə, əksinə qorxu da cavab vermək. Yəni belə şey deyirlər, yəni bu sözləri demək qorxuludur. Şeikh Albani məsələn hədis ə, müasir alimlər hədisi şey eləndə orada altdə yazırlar səhəlləştirdi Albani. Mən deyən adama nə deyəsən yəni? Demək lazımdır Allah islah eləsin, Allah hidayət eləsin. Mən demək istəmirəm indi danışazam deyirlər ki Şeikh Albani o qədər düzü başa düşməyən adamlar var. Dizellər deyir, Şeyx Albani yenə istəmir, bəyənmir. Zəif hədislər, səhih hədislər. Şeyx Albani iştirad edib, hədislər toplayıb, hökm verib, ölüb. Səhih olub, düzdürsə iki səhab yazılır ona. Səhvdirsə bir səhab yazılır ona. Mən indi deyim alimlərin sözlərini ki, nə deyiblər o onun barəsində. Demək istəmirəm, cəmaata bildirmək istəmirəm. Albani dən də böyük alimlər deyiblər, nələr deyiblər. İstəmirəm deyəm. Cəmaət düz başa düşməz hamının fəhmi fikri başa düşmə qabiliyyəti bir deyil. Başqa tərəfə yozarlar sözümü. Hər bir halda eee yəni əziz qardaşlar, məsələlər belə yerinə qoyulmur. Məsələlər elmi şəkildə yerinə qoyulmalıdır. Allah Subhanahu və Taala istəyirəm ki e, bizi həqiqətini düzgün başa düşənlərdən etsin. Həqiqə elmə baxanlardan, geniş, dar çərçivədə yox, geniş baxanlardan etsin. Bizi dində fəqih etsin və Allah Subhanahu və Taala الله سبحانه وتعالى وقرادشلارımızı اصلاح وصلى الله وسلم وبارك على عبده ورسوله محمد